Noyabrın 29-da Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qazax Əlahiddə Sərhəd Diviziyasının müddətli həqiqi hərbi xidmət qulluqçusu Nuriyev Kənan Hafizoğlu odlu silahdan atəş açaraq özünə xəsarət yetirib. Muğan TV xəbər verir ki, bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzi məlumat yayıb. Hərbi qulluqçuya ilkin tibbi yardım göstərildikdən sonra dərhal Qazax rayon mərkəzi xəstəxanasına çatdırılıb, oradan isə Gəncə mərkəzi klinikasına köçürülüb. Müalicəsinə ixtisaslaşmış və peşəkar həkimlər cəlb olunub. Vəziyyəti ağır olaraq qiymətləndirilir. Faktla əlaqədar prokurorluq orqanlarının əməkdaşları ilə birlikdə araşdırma tədbirləri həyata keçirilir.